Dekabrın 21'ine gözlənilə hava şəraiti açıqlanıb. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru yarımadanın bəzi yerlərində arabir yağıntılı olacağı ehtimalı var. Havanın temperaturu gecə 2-4 dərəcə isti, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 776 mm civə sütundan 771 mm civə sütuna inəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı, səhər tədricən kəsiləcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Ayrı-ayrı yerlerde duman olacak. Qərb küləyi bəzi yerlerde arabir güclənəcək. Havanın temperaturu gecə 0-4 dərəcə isti, gündüz 4-7 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə şaxta, gündüz 3-8 dərəcə şaxta olacak. Dağlıq ve dağətəyi rayonlarda yollar buz bağlayacak.